Türkiyədən təbii ki çox vacib, çox əhəmiyyətli xəbərlər gəlir. Hadisələr yenilənir əziz dostlar. Bir sağır bir faciədir və o faciədə xilas edicilərimiz də o cümlədən aktiv şəkildə fəaliyyət göstərirlər. Bu dəfə isə xilas edicilərimiz Kahramanmaraşda baş verən zəlzələlərdə dağılmış yaşayış binalarının dağıntıları altından tapdıqları qızıl zinət əşyalarını polisə təhvil veriblər. Televizoğlu mənzilinin dağıntıları altında işləyən xilas edicilərimiz tapdıqları qızıl zinət əşyalarını bir-bir sayaraq hesabat qarşılığında polisə təhvil veriblər. Baxaq. Dağılmış ərazidən, uçqun olan sahədən 4 dənə üzük, 1 dənə brilliant qaş tapdıq. Baş leytenant Kazımov Şahəddin rəhbərliyinə, qrup komandiri olaraq, mən gizli sikanları Velvin tapdıq və bu bizim Türkiyə polisimiz. Biz onlara təslim etdik, hal-hazırda bunlar, bax bu qutunun içindədir gördüyünüz kimi, təslim edirik polislərə, dur Şahəddin Bey, təslim edirik. İnşallah polis qardaşlar özləri lazım olan ünvana çatdıracaqlar. İnşallah.